Donald Trump müxbirlərlə keçirdiyi uzun görüşdə deyib ki, Çin Birləşmiş Ştatlarla ticarət danışıqlarından və Trumpın Amerika maraqlarını qorumaq üçün tarifləri üst tutmasından narazıdır. Onlar mənim seçkidə məğlub olmağımı istəyir. Çünki onlara daha öncə heç kim belə meydan oxumayıb. Amma mən Çini bizim fermerlərə, sənayeçilərə və şirkətlərimizə açmaq istəyirəm. O, çərşənbə günü BMT-nin Təhlükəsizlik Şurasında 2015-ci ildə əldə olunan İran razılığı ilə bağlı səsləndirdiyi tənqidləri təkrarlayıb. ABŞ may ayında Trumpın qüsurlu adlandırdığı bu razılıqdan geri çəkilib. Trump deyib ki, Şimali Koreya lideri Kim Jong-unla danışıqlar məhsuldar keçib. Bundan əlavə isə o, daha çox danışıqların planlaşdırıldığını söyləyib. O da, mən də razılıq əldə etmək istəyirik. Əslində bizim yaxşı münasibətimiz var. Trump deyib ki, Ali Məhkəmə namizəd Brett Kavanaugh-u cinsi qısnamada ittiham edilən qadına senatda sözünü demək üçün böyük imkan yaradılıb. Trump Ədliyyə Nazirliyinin rəsmisi Rod Rosensteinlə görüş təyin edib. Rosensteinin vəzifəsindən azad ediləcəyinə dair söz söhbətlər gəzir. O, Rusiyanın ABŞ seçkilərinə mümkün müdaxiləsi ilə bağlı aparılan istintaqda əsas fiqurdur. Mən onu vəzifədə saxlayıb işini bitirməsinə icazə verməyə üstünlük verirəm. Trump seçki kampaniyası ilə Rusiya arasında əlaqənin olmadığını söyləyir.